Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Açacağız çocuklar. Mehman Bey var. Seslentileri hatırlıyorum. Akademiyen koridorlarında bir yaşlı bir hanım gelirdi, geçirdi. Elinde bir o vaxtın paketlerinden biri vardı ve kağız dolu. Biz de genç insanlardı, soruşurduk kimdi bu hanım. Bize dediler ki bu Hacı Zeynal Abdin'in kızıdır, Sara Hanım. Ne istiyor? Atası hakkında gerçeklerin gerçek yazılmasını istiyor. Başka hiçbir arzusu yoktu. O kadar mağrur, o kadar gururlu hanım bir insan idi ki, hamımız istersemiz onun karşısında hürmet hissediyirdik. Çoxları, biraz nispeten imkanlı alimler, elm adamları Hacı Zeynal Abdin'a göre, Sara Hanım'ın özüne göre ona kömək eləmək istediler. Heç kime imkan vermirdi ki ona kömək eləsin. O milyonerin, milyarderin kızı çok kasıb şekilde yaşayırdı ama gururunu, mənliyini, heysiyyətini koruyurdu. Ve atası hakkında, həqiqətlerin deyilməsi hakkında istəyindən başka hiçbir arzusu yok idi. Belə böyük yetişmişdi o hanım. Allah Sara Hanım'a rəhmət eləsin. Ve tabi ki bugün Hacını ziyaret edirik biz. Hacı Zeynal Abdin Azerbaycan tarixinin en görkəmli şəxsiyyətlərindən biridir. Xalq bu kişinin qiymətini bilir, qədrini bilir. Yenə də daha çox qiymətləndirilməlidir, daha çox dəqiq qiymətlər verilməlidir. Yəni bu kişinin yeri Azərbaycanın ən böyük şəxsiyyətlərinin sırasındadır. Tutaq ki, Məhəmməd Ənvər Rəsulzadə, Nəsib bəy, Yusuf bəyli, Əli Mərdan bəy Topçubaşov, Fətəli xan Xoylu və digər görkəmli şəxslər Azərbaycanın siyasi xəttini müəyyənləşdirirsə, ideologiyasını müəyyənləşdirirsə,
Əli Bey Hüseynzadə, Əhməd Ağaoğlu kimi insanların şəxsiyyətlərlə bir yerdə. Mirzə Fətəli Axundov, Həsən Bəy Zərdabi, o xəttdə Azərbaycanın mətbuatı, teatrı formalaşdırılır. Üzeyir Bəy kimi böyük şəxsiyyət Azərbaycan musiqi sənətini, müasir musiqi sənətini formalaşdırılırsa, Mirzə Əkbər Sabir, Mirzə Cəlil Məmməd Qurbanov, Əbdürrəhim bəy Haqverdiyev kimi digər görkəmli şəxsiyyətlər ədəbiyyatını, mətbuatını formalaşdırırdısa, hələ bu sırada çox adamlar da adını çəkmirlər, həm də Hacı Zeynalabdin Tağıyev kimi insanlar var idi, Nağıyev kimi insanlar var idi, Əsədullayev kimi insanlar var idi və bir digərləri, bunlar Azərbaycanın iqtisadiyyatını formalaşdırırdılar, milli iqtisadiyyat formalaşdırırdılar, milli burjuaziya rolunu oynayırdılar. Ona görə 1918-ci ildə Rəsulzadə başda olmaqla Azərbaycan görkəmli insanları bu məmləkətdə Şərq aləminin ilk demokratik cümhuriyyətini qura bildilər. Çünki millət hazır idi ona. Millətin bütün müxtəlif istiqamətlərdə böyük şəxsiyyətləri var idi, böyük insanları var idi. Bu insanlar Azərbaycanı müasir dövlət halına, müasir millət halına gətirməyə qadir idilər. Haç haqqında həddən artıq çox rəvayətlər var, xatirələr var və hamının həddən artıq çox səxavətli bir insan olduğunu qeyd edir. Ona söhbəti yox, doğrudan qeyri-adi səxavətli bir insan olubdur. Bütün mülkiyyətini, sərvətini xalqın yolunda xərcləməyə, insanın yolunda xərcləməyə hazır olubdur. Amma bu sadəcə bir səxavət məsələsi deyildi. Bu, milləti yaratmaq bir işi idi. Yəni, millətə təhsil lazım idi. Hacı Zeynalabdin kimi görkəmli insanlar məktəblər açırdılar. Qız məktəbi, Qafqazda qız məktəbini açıb qızlarımızın orada təhsil almasını təmin edirdilər. Gənclərimizin Rusiyanın, Avropanın ən yaxşı universitetlərində oxumasını təmin edirdilər. Yüzlərdə gəncin stipendiyasını dolansın, hər yerə göndərdilər ki, təki oxuyun, bu millət üçün savadlı, keyfiyyətli, səviyyəli insan halına gəlin, mütəxəssis halına gəlin. Bu millətə səhiyyə lazım idi. Hacı Zeynalabdin Tağıyev və onun həmkarları, o zəngin insanlar xəstəxanalar tikirdilər, həkimlərin təhsil almasını təşkil edirdilər. Teatr lazım idi, teatr binası tikirdilər. Yəni, nə lazım idisa, hətta bilirsiniz ki, o həbsxananı da bu insanlar tikdirirdi. Bilirdilər ki, insanlar həbsdə olan yaxınlarının, qohumlarını görmək üçün əziyyət çəkirlər. Şəhərin içində həbsxana tikdirirdilər ki, cəmat uzağa getmək olmasın. Su problemini həll edirdilər, kəmərlər çəkirdilər. Və bu işləri görərkən, indikilər kimi öz xeyirlərini gülmürdülər. Bir qəpik pul xərcləyib 100 manatı uğurlamırdılar. Və tikdikləri binalar bugünə qədər dayanır. Əgər indikilər dağıtmasa, bugünə qədər dayanır tikdikləri binalar. Çəkdikləri su kəmərləri bugünə qədər şəhərə su verir. Yəni, bu cür insanlar idilər. Və eyni zamanda, yəni, elə bir mövzudur ki, əslən qalsa bütöv bir elmi konferans bəlkə keçirilməlidir ki, Tağıyev kimi digər bu cür şəxsiyyətlər haqqında insanlarımız, mütəxəssislərimiz danışsınlar, söhbət eləsinlər. Çünki bugün əslən qalsa nə Hacının anadan olan günü deyil, nə Hacının rəhmətə gedən günü deyil. Yəqin ki, bir məsləhətləşib bir Hacının özünə aid bir günlərin birində bir yaxşı bir konferans təşkil edərik biz. Müsavatın qərargahında və yığışıb alimlərimizi də dəvət edəyərik, hamını da dəvət edəyərik, böyük bir konferans edəyərik. Sadəcə bugün fikirləşdik ki, 28 aprel ərəfəsində, Azərbaycanın işğal edilməsi ərəfəsində Hacını bir ziyarət edəyək, ürək sözlərimizi bir-birimizdən bölüşək. Çünki o işğal Azərbaycanın inkişafını dayandırdı. Yəni, bu da çox mürəkkəb bir mövzudur. Hacının özünün fəaliyyəti də müstəmləkə dövrünə təsadüf edib, 19-cu əsrin ikinci yarısı 20-ci əsrinə bölündə Rusiya İmperiyasının tərkibində olub Azərbaycan. O dövrdə Hacı fəaliyyət göstərib. Amma o dövrdə Rusiya özü bir dünya ilə uyğunlaşmağa çalışırdı. Dünyanın oyun qaydalarına uyğun şəkildə fəaliyyət göstərməyə çalışırdı. Azərbaycan o zaman Rusiya İmperiyasının tərkibində sənayesinin inkişafına görə, iqtisadiyyatının inkişafına görə önündə gedən yerlərdən biriydi. Və indikilər kimi təkcə neftin hesabına yox. Elə Hacının özünün də fəaliyyət sahəsinə baxsan, neft də var, gəmçilik də var, ticarət də var,
toxuculuq işləri var. Bütün sahələrdə bir sistemli bir iqtisadiyyat qurmuşdu bu adam. Yəni bütün işi neftin üzərində qurmurdu indikilər kimi. Neft sərvətini sormaq hesabına özü zənginləşib Azərbaycanı zəlil günə qoymaq haqqında fikirləşmirdilər bu insanlar. Və Rusiya imperiyası da o vaxtı müasir dünyanın, o vaxtki müasir dünyanın oyun qaydalarını bu şəkildə şərait yaradırdı ki, iqtisadiyyat inkişaf eləsin. Mən alimlərimizin kitablarını xatırlayıram. Məsəl üçün, Mahmud İsmailovun çox gözəl bir kitabı var. Orada sübut edir ki, 19-cu əsrin ikinci yarısında Azərbaycan, Bakı təkcə neftə görə yox, bütün sahələrdəki inkişafına görə Rusiya imperiyasında ən yüksək iqtisadi göstəricilərə malik idi. Kağız üzərində yox, reallıqda malik idi. Amma 1920-ci ilin 28 aprelində Bolşeviklərin Azərbaycanı işğalı artıq bu tam fəlakət idi. Təbii ki, müstəmləki hər zaman pisdir. Amma bir də var ki, səni Bolşeviklər işğal edirlər. Və bunların anlayışı düzgün deyil, yolları düzgün deyil. Bir adam ki, fəaliyyətinə, siyasətinə, özündən əvvəlki rəqibinin övladlarını da güllələməkdən başlasın. İndi bizim cəmiyyətdə bəzən sol düşüncəli gənclərimiz var, dostlarımız var, hamısını hörmət edirik. Çalışırlar bir yol seçiklər üzərində. Axı, söhbət solçuluqda deyil. Söhbət onda ki, bunu necə edirsən? Lenin gəlir hakimiyyətə və ilk işlərindən biri olur ki, çarın uşaqları da, xanım da, qızı da daxil olmaqla bütün ailəsini güllələtdirir. Nəslini. Yəni, sən düşmənindir, çar yaxşı, başa düşdük. Amma sən çarın uşaqları ilə nə işin var? Yəni, bu, öz işinə sən rəqibinin uşaqlarını güllələməkdən başlayırsansa, sənin qurduğun binanın axırı nə olacaq? Sən nə cür ədalətli bir cəmiyyət qura bilərsən? Yəni, belə bir Lenin özlərinə simvol seçənlər, Lenin kimləri özlərinə simvol seçənlər, axı, biraz bu məsələyə diqqət yetişsinlər. Yoxsa söhbət solçuluqda, sağçılıqda deyildir. Biz də istəyərik ki, Azərbaycanda güclü bir sol hərəkətdə olsun, o da lazımdır. Amma ideyaların üzərində bu cür solçuluğu da ifrat vəziyyətə çatdıran, millətlərə, xalqlara dəhşətli faciələr yaşadan bir insanların simasında yox. Və Bolşeviklərin 28 aprelində Azərbaycanı işğal etməsi bizim müstəqilliyimizə də son qoyub, inkişafımızı da dayandırıb. Sovet dövründə müəyyən müsbət dəyişikliklərin baş verdiyindən danışırlar. Təbii, müəyyən hadisələr baş verib. Amma o dəyişikliklərdir ki, onsuz da baş verəcək. Yəni, bir məktəbi ki, Hacıraldın Tağıya başdırır, digər zəngin insanlar milli burjuaziya açdırır, o bunun qabağı dayanmayacaqdır, o artacaqdır, təhsil də inkişaf eləyəcəkdir, səhiyyə də inkişaf eləyəcəkdir, iqtisadiyyat da inkişaf eləyəcəkdir. Bütün bunların qabağını 28 aprel işğalı aldı və Hacıdan rəvayət qalan sözlər var. Bir sözündə soruşurlar ki, Hacı, bu Sovet hökuməti nə cür hökumətdir? Deyir, valla belə pis hökumət deyil, ancaq bizə bir 20-30 il vaxt verseydi, Bakını tikib qutarardıq, Azərbaycanı tikib qutarardıq. Allah rəhmət. Təbii ki, söhbət tikib qutarmaqdan getmir. Hacı çox müdrik insan idi, başa düşürdü ki, tikinti, inşaat, quruculuq daimi bir işdir. Amma söhbət ondan gedir ki, Azərbaycanı müasir bir dövlət halına gətirə bilərdik, inkişaf elətdirə bilərdik, o inkişafın qabağını aldı. Bolşeviklərin gəlməsi işğalı və Hacının ən məşhur rəvayətlərindən biri, mən bura gəlində bir daha xatırladım. O, deyir, bir gün Hacı Turabla söhbət olanda Hacı da deyib, hər şey Allahın əlindədir. Və Hacı da deyib ki, elə ola bilər ki, yəni mən bir gündə bütün bu qədər zəngin insanım, hər şeyi itirim. Axın Turab deyib ki, hə, hər şey ola bilər, hər şey Allahın əlindədir. Və görünür, hansısa səbəblərdən Tanrı xalqımızı bu dəfə Bolşeviklərlə cəzalandırıb və Bolşeviklər də hakimiyyətə gələndə Hacının da bütün digər zəngin insanların da bütün mülkiyyətini əllərindən alıblar, güya xalqa veriblər, amma sonra hamısına özləri yiyələniblər, özləri istismar ediblər, xalqa heç nə çatmayıb o zənginliklərdən. Amma burada da bir hikmət var və indikilər də bir ibrət götürməlidirlər. Bilirsiniz, bəzən Hacı Zeynalabdin'a meçanat deyirlər, sponsor az qala deyirlər. Nə meçanat, nə sponsor? Bu kişi milləti yaradan insanlardan biridir. Yəni, indi durub biri bir, hansısa bir, kiməsə bir pul verir ki, sponsorluq eləyirəm. O deyil, o heç deyil. Və Hacının tikdiyi binalar millət üçün məktəb idi, xəstəxana idi, fabrik binası idi. Nə bilim, başqa xalqa lazım olan binalar idi, quruluşlar idi. İndikilər
Elə bil ki, and içiblər ki, Bakının bütün yaşayış məntəqələrində şəxsi evlərinə, villalarına malik olmalıdırlar. Yəni, fərq orasındadır. Ona görə də heç kim hacını indikilərlə müqayisə edə bilməz və indikilər isə sadəcə olaraq düşünməlidirlər. Hər şeyin bir sonu olduğunu anlamalıdırlar. Hər şeyə qiymət verildiyini anlamalıdırlar. Yəni, mən Sara xanım barədə sözümə başladım. Nədən xalqımız o qədər hörmət edirdi Sara xanım? Atasına görə də, özünün də məğrurluğuna görə. Və heç kim düşünməməlidir ki, elə dünya belə gəlib, belə gedəcək. Hər kəs həm xalqı düşünməlidir, həm də öz gələcəyini düşünməlidir. Allah hacıya rəhmət eləsin, hacının ruhunu şad eləsin. Hacı Zeynalabdin kimi görkəmli şəxsiyyətləri Azərbaycana verən bu kəndlərin, bu torpağımızın insanlarına da can sağlığı versin, işlərini avand eləsin. Söz olan varsa, mən hazır dinləməyə. İsa bəy, bu Sara xanımın ildiklərinin əlaqədə bir məlumatımız bəlkə yox olur. Ola bilər olsun. Yadıma gəlir, bizim hakimiyyət dövründə xanım, rəhmətli İsa xanım Əzizbəyova və bunu Sara xanımın qızı bizim icra hakimiyyətdə gəldi. Və dedi ki, hacı, bəs Sara xanımın ili yaxınlaşır. İmkanımız yoxdur ki, onun ilini verəyim. Dedim, nə qədər adam lazımdır, nə lazımdır gözüm üstə. 300 nəfərlik onu Əhsanlı Tarix Muzeyində verdi. Həsən bəyə getdi, bəlkə, hacı, sən məni qabaqladın. Dedim, Həsən bəyə, Həsən bəyə kərim ol. Mən nə eləmişəmsə, yəni, bizim dövlətimizin adını eləyəm, bizim qurduğumu dövlət adını eləyəm. Yəni, rəhmət edir, o vaxtda Əhsanı biz verdik, qəbirini biz o vaxtda cəldirdik. Bizim hakimə dövründə bu tağ cəldirdik. Bu bir, sonra Hacı Zeynalabdin tağı yəni, nə üçün burada dəfn oldu? Ümumi qəbirstanlıqda yox. Öz arzusuyla. Yox, bir səbəb olur burada, mən onu bilirəm onu. Rəhmətli Kazım Əmvarı deyib, bizim Mərdəkan qəsəbəsinin nümayəndəmizdir.